Azvirt Məhdud Məsuliyyətli Cəmiyyəti yol tikintisi üzrə maşın mexanizmlərin, avtoqreydir, vərdənə, ekskavator, yükləyici və s. üzrə operator. Eləcə də yükünü özü boşaldan maşınların sürücüsü vəzifələrinə işçi qəbulu elan edir. Qeyd edilən sahələr üzrə təcrübəsi olanlardan xahiş edilir ki, ekranda görünən elektron ünvanlara özləri haqqında məlumatları, yəni CV göndərsinlər. Əmək haqqı, qarşılıqlı razılaşma əsasında müəyyənləşdiriləcək.